Benim övladım şehit oldu Füzuli rayonunda. Öz arzusu idi ki, həmişə şehit olacağım. 8-i atasından danışdı, 9-u mənim yuxumdan çıxmadı. Ana, mən suya qoşuyuram. Onu da şehit oldu, getdiler. Övladımın öz arzusu idi ki, həmişə vətən üstə şehit olacağım. İki arzusu vardı, biri deyirdi, toy eləyim mən, biri de mən şehit olacağım. Şehid Ələkbərli Samir Şamiloğlu. Təvəllüdü 2002-ci il. Əslən Şuşalı olan Samir avqust ayının 7-sində Füzuli rayonuna hərbi xidmətə yola salınıb. Oktyabrın 10-unda Füzulinin azad olunması ilə bağlı gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Samirin uşaq vaxtlarından musiqiyə həvəsi çox olub və o tar ifa edib. Nənəsi deyir ki, həmişə tarda Qarabağa aid mahnılar səsləndirərdi. Mən həmişə nəvəmlə fəxr eləmişəm. Onu musiqi məktəbinə qoyanda Şuşanın dağları həmişə çalırdı. O Qarabağ şikəstəsini çalırdı, bütün muğamları çalırdı. Mən onunla fəxr eləyirdim. Deyirdim ki, bala, gedərsən Cıdır düzündə Şuşanın dağlarını çalarsan. Hamımız torpaq uğrunda şəhid olmağa hazırıq. Torpaq suyla yoğrulsa palçıq olar, qanla yoğruldu ki, vətən olur. Həməşə səsi yüksəklərdən gəlsin, elə bil, elə arzusuymuş onun. Ancaq irəli gedirdi, elə deyirdi ki, irəli, kəşfiyyata yazılacam, ata deyirdim. Az getdi, iki ayda zəng elə ki, kəşfiyyata yazıldı. Qorxmurdu, heç nədən qorxusu yox idi. Qorxmurdu, ancaq irəli, ancaq irəli. Qərinələr ötsə belə, nəsillər bir-birini əvəz etsə belə vətən naminə. Torpaqlarımızın ərazi bütövlüyü tam olsun deyə öz qanları ilə dastan yazan şəhidlərimiz, torpaq uğrunda canından keçən oğullarımız heç vaxt unudulmayacaq. Vətən sizinlə fəxr edir.